Bakının 20 yanvar dairəsində yeraltı keçiddən istifadə etməyən sakinlər həyatlarını təhlükəyə atırlar. Avtomobil yollarında piyadaların təhlükəsizliyini təmin etmək məqsədi ilə yeraltı keçidlər olsa da, sakinlər buna məhəl qoymurlar. Hətta avtomobillərin gediş-gəlişinə çətinlik yaradırlar. Həmin yolda yeraltı keçidi saxlayıb sürətlə işləyən maşınlar arasından yolu keçirlər. Şəhərin 20 yanvar dairəsində yerləşən bu yol ayrıcında insanlar yeraltı keçidin olduğu halda yolu belə keçərək həyatlarını təhlükəyə atırlar. Bəs buna səbəb nədir? Elə cavabımızı aldığımız sorğuda biləcəyik. Haradan keçək? Yolu yoxdur keçməyə. Bəs həyatınızı niyə təhlükəyə atırsınız? Nə bilim, hamı nə tərə məndə elə. Nələsirəm ona görə. Bəs demirsiniz, nəsə bir hadisə baş verər, maşın vurar? Oldu da, safdır, bilirik. Burada piyada keçidi yoxdur. Niyə keçirsiniz? Bilmirəm haradan keçim axı mən. Bura bir neçə dəfə gəldim. Bəs həyatınızı niyə təhlükə atırsınız yəni bu qədər maşınların içində? Nəyim, hansı tərəfdən keçim? Hamı kimi mən də baxın da bir dənə. Şahnun Qasımova, Elnur Ağayev, Muğan TV.